Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Rusiya Xarici İşlər Naziri Sergey Lavrovu əvvəlcə Rusiya prezidenti, daha sonra isə baş naziri adlandırıb. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu səhvi o seçki qabağı mitingdə çıxış edərkən buraxıb. Rusiya prezidenti Baş naziri Sergey Lavrov Yerevana gələndə və bundan bir gün əvvəl ATƏT-in Minsk qrupu həmsədrləri minalanmış ərazilər haqqında məlumat üçün çağırış edəndə deyə Paşinyan qeyd edib. Onun arxasında dayanan ərazi idarə etmə və infrastruktur naziri səlahiyyətlərini icra edən Suren Papikyan və Paşinyanın həyat yoldaşı Anna Akopyan gülüşlərini saxlaya bilməyiblər.